Axşamınız xeyir. May ayının 5-ini olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın bəzi yerlərdə yağıntı olacağı ehtimalı olunur. Temperatur 2-6, gündüz 7-12 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın günün müəyyən saatlarında yağmurlu keçəcəyi gözlənilir. Hərarət gecə 2-6, gündüz 7-12 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Sinoptiklər gecə 7-12, gündüz 15-20 dərəcə olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın günün müəyyən saatlarında yağmurlu keçəcəyi bildirilir. Gecə 7-12, gündüz 16-20 dərəcə, dağlarda gecə 0-5, gündüz 6-10 dərəcə olacaq. Mərkəz aranda günün birinci yarısında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı ehtimalı var. Termometrlər gecə 8-13, gündüz 20-25 dərəcəni göstərəcək. Cənub bölgəsində yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 11-14, gündüz 16-20 dərəcə. Dağlarda gecə 7-9, gündüz 12-14 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulud olacağı, səhər havanın arabir tutulacağı əsasən yağıntısız keçəcəyi, lakin səhər bəzi yerlərdə duman olacağı, qısa müddətli yağış yağacağı bildirilir. Havanın temperaturu gecə 11-14, gündüz 19-22 dərəcə olacaq. Gəncə şəhərində havanın arabir yağışlı keçəcəyi gözlənilir. Gecə 11, gündüz 19 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda geyimimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Rent House mağazasına təşəkkürümü bildirirəm. Hər zaman üzünüzün gülməsi diləyi ilə sağ olun, salamat qalın.